Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. 44 günlük vətən müharibəsinin qayısı olan Gəncə şəhər sakini 30 yaşlı Rüfət Qurbanov Rusiyanın Moskva şəhərində yerləşən xəstəxanaların birində beyin əməliyyatı olub. Lakin əməliyyatdan sonra 30 yaşlı qazinin halı pisəşərək dünyasını dəyişib. Rüfət Qurbanov bugün Gəncə şəhərində dəfn edilib. Təlimata görə dünyasını dəyişən qazinin beynində problem olub. Xatırladaq ki, Rüfət Qurbanov vətən müharibəsində Kəlbəcər istiqamətində döyüşlərdə iştirak edib.